Media subyektlərinə vergi güzəştlərinin tətbiq edilməsi nəzərdə tutulur. Belə ki, vergi məcəlləsinə edilən dəyişikliyə əsasən, media subyektlərinin onlara müvafiq dövlət qurumu tərəfindən verilən maddi yardımların gəlir, mənfəət və sadələşdirilmiş vergidən azad edilməsi təklif edilir. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin bugün keçirilən iclasında müzakirəyə çıxarılan vergi məcəlləsinə təklif edilən dəyişiklik gələcəkdə media subyektlərinə daha çevik və reallığa uyğun öz iqtisadi və biznes layihələrini gələcəkdə həyata keçirməyə imkan verəcək. Həmçinin məcəlləyə dəyişikliklər layihəsi qəbul ediləcəyi təqdirdə 2023-cü il yanvarın 1-dən tətbiq olunmaqla 3 il müddətində qüvvədə olacaq və audiovizual media subyektlərinə şamil olunmayacaq. Komitənin sədri Tahir Mirçini çıxışı zamanı reklam üçün xaricə axan vəsaitlərin narahat edici hal olduğunu bildirdi. Ciddi məsələlərdən biri bugün Azərbaycanda milyonlarla manat vəsait xaricə reklam üçün axmaqdadır. Yəni, siz fikir verirsiniz, YouTube'a girdiyiniz zaman, Facebook'a, sosial şəbəkələrdə, hətta yetərlidir ki, siz Google'da hər hansı bir məhsul axtarasınız, avtomatik sizə Facebook'da, YouTube'da sizə qabağınızı reklam çıxardır, bu Azərbaycan şirkətlərdir, əksəriyyəti bunlar, milyonlarla vəsait xaricə axır. Bu tək Azərbaycanın problemi deyil, bu dünyada bugün reklam bazarında olan ən ciddi məsələlərdən biridir. Həmçinin çıxış edən digər millət vəkilləri də qanuna edilən dəyişikliklə bağlı fikir və təkliflərini səsləndirdilər. Media o vaxt inkişaf və tərəqqi edir ki, güclü maliyyə dayaqları və ya əsasları olur. Medianın vergidən azad edilməsi bu istiqamətdə onun asıllığının aradan qaldırılması və ya azalması yönümündə ciddi addımdır. Bu günləri şirkət adı ilə bir, yəni reyestrdən keçən mətbuat şirkəti istənilən kommersiya növü ilə məşğul ola bilir onun içərisində və bütün xərcləri bu kommersiya yükü kimi şirkətin üzərinə olur. Bununla da elə bir ki, vergidən yayılma da baş verir. Ona görə gələcəkdə bu reyestrdə ola bilsin daha çox əlavələr edilməklə reyestrdə qəbul olan şirkətlərdə onların vergidən azad olunması olsa daha mənə gəlir ki, daha doğru olar. Dünyada da əsas məsələlərdən biri medianın iqtisadi müstəqilliyinin təmin edilməsidir. Çünki media nə qədər iqtisadi nöqteyi nəzərdən müstəqil olacaqsa, bir o qədər qərəzçilikdən uzaq olacaq, bir o qədər açıq deyək, sifarişli yazılardan kənarda qalacaq, hadisələrə daha profesional bir mövqe nümayiş etdirəcək. Layihə birinci oxunuşda qəbul edilərək plenar iclasa tövsiyə olundu.